48. pilliye ineceğim. Ve halihazırda Özbekistan iştirakçısı, bəli. Oksana Chusovitina. Olduqca tanınmış iştirakçıdır, 1975-ci il təvəllüdlü iştirakçıdır. 32 yaşı var. Ve halihazırda, bəli, onun 42 yaşı var. Bəli, onun nailiyyətlərini... 42 yaşı, əlbəttə 42 yaşında artıq hamı məşqçiliyə başlayır. Bəli, o 2008-ci ildə keçirilmiş... Olimpiya oyunlarında Pekin Olimpiyadasında kızıl medalın sahibi oldu. Daha sonra 2012-ci ildə Londonda keçirilmiş Olimpiyadada 4-cü pilləyə layiq görülüb və Braziliyada keçirilmiş Olimpiyadada finala qədər yüksəlib və 5-ci pillədə qərarlaşıb. Chusovitina proqramını yerinə yetirir, amma bu qədər də mükəmməl alınmadı.